Rusiyanın paytaxtı Moskvada erməni faşist Qaragen Nijdə haqqında çəkilən filmin nümayişi dayandırılıb. Filmin nümayiş edildiyi məkana polis gəlib və seans dayandırılıb. Polis əməkdaşları nasizmin reabilitasiyası maddəsi ilə nəzərdə tutulmuş cinayətin törədilməsinin yol verilməzliyi ilə bağlı prokurorun təqdimatını oxuyub və filmə tamaşa etməyə gələnləri ərazidən uzaqlaşdırıblar. Xatırladaq ki, Rusiya veteranları Rusiya Erməniləri İttifaqının faşist Qaragin Nijdə haqqında film nümayiş etdirməklə Ermənistan ordusunun gününü qeyd etmək təşəbbüsünə qarşı çıxıblar. Veteranlar qeyd ediblər ki, nasist cinayetkarlarına ve onların elaltılarına beraet kazandırmak cihetleri sadece tarihin saxtalaşdırılması değil, hem de təbiyyatca əxlaqsızlıqdır.